Azərbaycan Prezidenti İlham Əliyev həmişə Ukraynanı dəstəkləyib və dəstəkləyir. Bunu Ukrayna Prezidenti Volodimir Zelenski mətbuat konferansında deyib, bildirib ki, rəsmi Bakı indiyədək Ukraynaya humanitar və tibbi yardımlar göndərib. Qarabağ məsələsinə görə silah baxımından Ukraynaya dəstək ola bilməməsi də anlaşılandı. Azərbaycanla yanaşı Türkiyə ilə də yaxşı münasibətlərin olduğunu vurğulayan Ukrayna Prezidenti rəsmi Ankaranın hazırda tərəflərlə diplomatik görüşlər keçirdiyini deyib. У нас хорошие отношения с Турцией и с Азербайджаном. Я как бы немножко разделил. Bizim həm Türkiyə, həm də Azərbaycanla münasibətimiz yaxşıdır. Türkiyə açıq şəkildə bəyan edir ki, təhlükəsizliklə bağlı qarant ölkələr arasında olmaq istəyir. Mən hələ ki Azərbaycandan belə bir bəyanat eşitməmişəm. Amma demək istəyirəm ki, Prezident Əliyev hər zaman Ukraynanı dəstəkləyib. Bizə humanitar və tibbi yardım göstərilib. Düşünürəm ki, silah baxımından Azərbaycan üçün Ukraynaya dəstək olmaq çətindir. Bunu başa düşmək olar. Çünki onların Qarabağ məsələsi var. Bu çox tarixi və mürəkkəb məsələdir. Mən hər şeyi başa düşürəm. Azərbaycan az ölkələrdəndir ki, neytral mövqeylərini anlayırıq. Çünki orada müharibə hər an yenidən başlaya bilər. Yenə də daha çoxunu gözləyirik. Çünki bizə çox çətindir. Hər gün insanlarımız ölür. Ümumilikdə Azərbaycanla münasibətimiz yaxşıdır.